oğlucan 120 min nəfər əlin qədiri xummidə öpübdi. Eşidibsiz hamızda. İki ay, üç ay üstündən soğuşmayıbdi, gör vəzi nədir. Belə deyir, oğlucan. Bu günlərdə səy elə göz evindən çoxlu getmə uzağa. Sinəm dərdi məni salıb əyaqdan, vəxt olur ki, duramıram əyağa. O ki, ərz elədim, qəribliği budur. Adamsızlıq alıb məndən dözümü, deyəmirəm bir kəsə həq sözümü, demək olmaz. Birdən önləm elərəm, bu evdə bağlayan olmaz gözümə, bu. Evi zəvvad, evi zəvvad. Qutardım ərzimi. Allahın verir xanımının mərizə canına, ümum mərizlərə, bu cəmin mərizlərinə, bu şəhrin mərizlərinə, xanımın əlinə şifa mərhəmət eləsin. Gözünün yaşını sildi, molanı. Bilirəm niyə ağlıysan. Neyləmək? Çərxi zamana bu da bir adətimiş. Al-ı tahanı sala dərdi sərə rahatimiş. Alnımızda bu yazıymış. Həm oğlu, bizə bu qismətimiş. Mənə xatir bu qədər qəlbü etmə qəmətuş. Fikr elə heç bu fəna dəhridə zəhra yoxmuş.